Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə səhər süfrəniz üçün nənəmin resepti ilə çox ləzzətli, havalı, yumuşaq, ən sadə, asan hazırlanan oladyi bişiririk. Burada yumurta yoxdur, yəni reseptin üstünlüyü də ondadır. Çünki elə insanlar var, yumurtaya allergiyaları var. Yumurta nə qədər faydalı, qidalı məhsul olsa da onu yeyə bilmirlər, narahat edir onları. Nənəmin oladyiləri çox ləzzətli olurdu. Hələ də onların dadı mənim damağımdan getməyib. Anam nə qədər ləzzətli hazırlasa da nənəmin oladyilərinə çatmır. Bəlkə də o vaxt ərzaqlar daha ləzzətli olub, ondan ola bilər. Bizə lazım olan ərzaqlar 200 qramlıq stəkanla yarım stəkan qatıq. Əgər hər bir xanımın evdə mütləq qatığı, südü olur, unu olur. Hər evdə tapılan ərzaqlardan istifadə olunur. Əgər qatığınız turşuyubsa, narahat olmayın. Ondan çox ləzzətli oladyi hazırlaya bilərsiniz. Biz yarım stəkan, 200 qramlıq stəkanla yarım stəkan qatıq, 1 stəkan süd, stəkan yarım un, qaşığın ucunda sodanı qatığın üzərinə əlavə edirik. Yarım çay qaşığı daha doğrusu soda, qatığın üzərinə əlavə edib, onu da bura tökürük. 1/4 çay qaşığı duz və 1 xörək qaşığı şəkər tozu. Bunları qarışdırıb, onu artıq ələmişik. Qaşıq-qaşıq götürüb bu qarışığın üzərinə töküb qarışdırırıq. Belə qatılıqda xəmir hazırlayırıq. Yaxşı-yaxşı qarışdırıb eyni cinsli hala salırıq ki, içərisində un topaları qalmaz. Xəmirimizi hazırladıq. İndi gəldik ocaq başına ki, bişirək. Xəmirin hazırlaması heç 2 dəqiqə çəkmədi. Tez hazırlanır. Tavaya günəbaxan yağı əlavə elədik. Mənim nənəm bunu kərə yağında qızardar. Amma biz indi günəbaxan yağından istifadə edirik. Qızandan sonra qaşıq-qaşıq götürür, tavaya qoyuruq. Bunu nənəm bizim üçün səhərlər hazırlayırdı. Biz də indi bunu həmişə səhərlər hazırlayırıq. Neçə dəfə hazırlamışıq, amma bilirsiniz ki, çəkilişlə hazırlamaq çox vaxt aparır. Ona görə də səhər biraz çətin olur eləmək. Hazırlayırıq, nəsə imkan olmur, həvəs olmur çəkilişə. Ona görə bu vaxta qədər sizinlə paylaşmamışıq. Kanalımızda nənəmin bir neçə resepti var. Onların da linkini bu videonun üzərinə qoyacağım. Onları da izləyə bilərsiniz. Bir yüzü qızarandan sonra çeviririk digər üzünə.
qızardıqca tavadan yığıb kağız dəsmalın üzərinə düzürük. Görürsünüz necə gözəl havalı alındı. Mən qızartma üsulundakı bir incəlik sizinlə bölüşmək istəyirəm. Gördünüz ki, üzərində belə qabarcıqlar əmələ gəldi, üzəri möhkəmləndi. Üzəri də özünü tutdu. Sonra çeviririk digər üzünə. Oladzilərimizin hamısını qızartdıq. Sizə göstərmək istəyirik. Siz necə havalı, necə gördüyünüz kimi yumuşaq, havalı. Dadı da inanın ki, çox gözəldir. Hazırlayın, özünüz görəcəksiniz. Çox məsrəf tələb eləmir. Hər evdə tapılan ərzaqlardan istifadə olunur. Səhər sürəsi üçün biz aladimizi hazırladıq. Siz də hazırlayın uşaqlarınız üçün, ailəniz üçün. Aladini səhər sürəsinə yanında xama, müxtəlif mürəbbə suları, cemlər, soyuq mürəbbələrlə verə bilərsiniz. Biz bu dəfə xama və çay tikanından soyuq mürəbbədən istifadə edirik. Çay tikanından soyuq mürəbbənin hazırlaması kanalımızda var. Bu videonun i nöqtəsində təkrar həmin videonun linkini sizinlə paylaşacağıq. İzləməyənlər izləsinlər. Hal-hazırda çay tikanının mövsümüdür. Çox faydalı bir meyvədir. Hazırlayın, immuniteti möhkəmləndirir. Tərkibində bol C vitamini var, antioksidant xüsusiyyəti var. Qışda uşaqlarınıza verə bilərsiniz. Suya əlavə edin, verin içsinlər. Onlar üçün çox faydalıdır. Bu qədər. Bu da bizim sizinlə paylaşmaq istədiyimiz daha bir yemək idi. Doğrusu daha bir oladyi resepti idi. Əgər bəyəndinizsə siz də hazırlayın. Əgər bu videonu bəyəndinizsə like etməyi, kanalımıza abunə deyilsənizsə abunə olmağı da unutmayın. Siz də hazırlayın, sağlıqla, şirin-şirin yeyin. Nuş olsun. Süfrələriniz bol, ruzulu, bərəkətli olsun.